Əmək müqaviləsinə xitam verilməsinin əsasları və qaydaları Əmək Məcəlləsi ilə müəyyən edilir. Qanunun 70-ci maddəsi işə götürən tərəfindən əmək müqaviləsinin ləğv edilməsinin əsaslarını nəzərdə tutur. Əgər müəssisə ləğv edilərsə, işçilərin sayı və ya ştatları ixtisar edilərsə, işçi özünün əmək funksiyasını və ya əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirməzsə, yaxud vəzifələrini kobud şəkildə pozarsa, işə götürən tərəfindən əmək müqaviləsi ləğv edilə bilər. Lakin Əmək Məcəlləsinin 79-cu maddəsinə görə müəyyən kateqoriya şəxslərin işdən çıxarılması qadağandır. Müəssisənin ləğv edilməsi halları istisna olmaqla işə götürən tərəfindən hamilə, habelə 3 yaşına da uşağı olan qadınların, 3 yaşına da uşağı tək başına böyüdən kişilərin, yeganə qazanc yeri işlədiyi müəssisə olub, məktəb yaşına da uşağı tək başına böyüdən işçilər, əmək qabiliyyəti müvəqqəti itirən işçilər, ezamiyyətdə və yaxud da məzuniyyətdə olan işçilər, öhdəsində 18 yaşına da 50 müəyyən edilmiş və ya orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş ailə üzvü olan işçilərin əmək müqaviləsinə işə götürən tərəfindən xitam verilməsi yol verilməzdir. Lakin digər hallarda işdən azad edilən şəxslərə işdən çıxarılma müavinəti və digər ödənişlər verilməlidir. İşdən çıxarılan işçi ilə sonuncu ay üçün əmək haqqı hesablanarkən onun həmin ayda faktiki işlədiyi iş günlərinin sayına müvafiq əmək haqqı hesablanır. Belə ki, işçi əgər ayın 20-si işdən azad olunursa, həmin günə qədər olan iş günlərinin sayını işçinin bir günlük orta gəlirinin məbləğinə vurmaqla onun sonuncu ay üçün əmək haqqısı hesablanır. Həmçinin şəhid ailəsinin üzvləri, müharibə iştirakçıları, əskər və zabitlərin həyat yoldaşı, öhdəliyində 2 və daha çox 16 yaşına dək uşaq olanlar, həmçinin müəssisədə əmək şikəstliyinə almış və ya peşə xəstəliyinə tutulan şəxslər, məcburi köçkün, onlarla bərabər tutulan şəxs və qaçqın statusu olan şəxslər, digər şəxslərdən fərqli olaraq işdə saxlanılmasına üstünlük verilir. Nərmin Səfərli, Samir Göylərli.